Salam olsun izləyən hər kəsə. Gəlin dərsliyimizin 68-ci səhifəsinə, 4-cü sinif riyaziyyat dərsliyimizin 68-ci səhifəsində olan dərsimizə baxaq. Bu, hissəsinə görə ədədin tamın tapılmasına aid bir dərsdir. Yəni, burada məsələ var, izah var, bunu hər bir kəs özü oxuyub başa düşə bilər. Mən buna uyğun bir məsələ qururam. Tutaq ki, deyirəm ki, mənim sinifimdəki şagirdlərin 4-də 3 hissəsi oğlandır. 4-də 3 hissəsi oğlandır. Və mən indi burada özümdən bir ədəd deməliyəm ki, bu oğlanların sayı neçə nəfərdir? Elə indidən deyim, burada elə ədəd seçməliyəm ki, 3-ə bölünən ədəd olsun. Tutaq ki, deyirəm, 4-də 3 hissəsi oğlandır və bunların sayı 15 nəfərdir. 15 nəfərdir. Deməli, oğlanlar 15 nəfərdirsə, sinifdə neçə şagird var, yaxud qızlar neçə nəfərdir? Bu sualın cavabını aydınlaşdırmalıyıq. Gördüyümüz kimi, kəsrimiz 4-də 3 şəklindədir. 4-də 3. Deməli, bizim bir düzbucaqlımız var və bu düzbucaqlı neçə bərabər hissəyə bölünür? 4. 1, 2, 3, 4 bərabər hissəyə böldüm. Bundan 3-ü, 4-də 3-ü oğlandır. Yəni, bu qədəri oğlandır və bunların sayı 15 nəfərdir. Deməli, əgər 3 bərabər hissə 15-dirsə, 1 hissə neçədir? 15 bölək 3 bərabər 5-dir. Deməli, 5, 5, 5. Və belə hissələrin sayı nə qədərdir? 4. Burada 5 yazsaq, gördüyümüz kimi 4 hissədir. 4 vuraq, 5 bərabərdir 20. Deməli, sinifimdə neçə şagird var imiş? 20. Ümumiyyətlə, sxem çəkmədən də əgər 4-də 3 hissəsi 15-dirsə, özü neçədir? 15-i böləcəyik 3-ə, vuracaq 4-ə. Deməli, digər tapşırıqımıza baxırıq. Elə bu tapşırıq da yuxarıda həll etdiyimiz kimidir. 5-də 4 hissəsi 20-dir, özü neçədir? 20-ni 4-də bölüb 5-ə vurmalıyıq. Özümüz yoldaşlarımıza istədiyimiz qədər belə məsələ deyə bilərik. Məsələn, deyirəm 8-də 3 hissəsi. Amma neçə deməliyəm? 3-ə bölünən ədəd 9-dur, 15-dir, 27-dir, 39-dur və s. Onda deyərəm ki, bu ədədi tap, özü neçədir? Keçirik 2 nömrəli tapşırığımıza. Əhmədgilin bağında 21 alma ağacı var. Deməli, 21 alma ağacı var. Bu, bütün ağaçların 5-də 3 hissəsini təşkil edir. Deməli, ağaçlar çoxdur, digər ağaçlar da var. Amma 5-də 3 hissəsi 21-dir, bu da almadır. Əhmədgilin bağında cəmi neçə ağac var? 5-də 3 hissəsi 21-dirsə, özü neçədir? Bayaqdan tapdığımız kimi 21-i 3-ə bölüb 5-ə vurmalıyıq. Bu tapşırıqda deyir, qızın yaşı ananın yaşının 7-də 2 hissəsinə bərabərdir. Qızın 10 yaşı varsa, ananın neçə yaşı var? Əgər 7-də 2 hissəsi 10-dursa, tamı neçədir? Tamı da ananın yaşını göstərir. Növbəti məsələmizin şərtində deyir, avtobus 120 km yol getdi. Bu, onun gedəcəyi yolun 4-də 3 hissəsidir. Avtobus daha neçə kilometr yol getməlidir? Deməli, 4-də 3 hissəsi 120-dir. Bəs bütün yol nə qədər imiş? Bunu tapmaq üçün 120-ni bölürük 3-ə, vururuq 4-ə. 12 3-ə 4 dəfə eləyir 40, 40-ı da 4-ə vururuq, eləyir 160. Deməli, avtobus cəmi 160 getməli imiş. İndi bunun nə qədərin gedibdir? 120 kilometrin, deməli 160-dan çıxırıq 120-ni. Heçə qalırsa, bu avtobusun indən sonra gedəcəyi yolu göstərir. Burada isə deyir ki, televizorda bir bədii filmin göstərildiyi vaxtın 10-da 3 hissəsində reklamlar verilmişdir. Reklamlar cəmi 15 dəqiqə vaxt almışsa, film nə qədər davam etmişdir? Deməli, 10-da 3 hissəsi reklamlara gedibdir. 15 dəqiqədir. Onda görək, tam şəkildə filmin göstərilməsi üçün nə qədər zaman ayrılmışdı? 15-i bölülük 3-ə vururuq 5-ə. 5, 5-i də ona vurduq 50 dəqiqə. Film deməli, tövlükdə 50 dəqiqə idi. Təkcə filmin özünə, yəni reklamı çıxandan sonra nə qədər vaxt gedir? 50-dən çıxırıq 15-i, 10 çıxdıq, 5 çıxdıq. Qalır neçə? 35. Deməli, tam 35 dəqiqə filmə gedir, 15 dəqiqə də reklama gedir. Ümumilikdə isə film 50 dəqiqə davam etmişdir. Digər tapşırığımıza baxaq. Elşadın imtihan zamanı yazdığı cavabların 5-də 2 hissəsi səhv idi. Deməli,
müəyyən qədər sual var imiş. Bunun 5-də 2 hissəsinə səhv cavab verib. Elşad 10 suala səhv cavab verib. Yəni 5-də 2 hissəsi 10-dur. Onda o deyir, o cəmi neçə suala cavab yazmışdır. Deməli, 5-də 2 hissəsi 10-dursa, tamı 10 bölək 2 vuraq 5. 10 bölək 2 vuraq 5. Bu deyir 25. Deməli, Elşad 25 suallıq bir imtihanda iştirak edibdir. 25-dən 10-una səhv cavab veribdir. Deməli, 15-nə də düzgün cavab veribdir. Özümüz də eyni ilə bunun kimi bir məsələ qura bilərik. Tutaq ki, deyirik ki, Ramin bir imtihanda iştirak elədi və sualların 8-də 3-ünə səhv cavab, 8-də 3 hissəsinə səhv cavab verdi və səhv sualların cavabı, səhv sualların sayı 12 idi. Onda bu Ramin neçə suallıq imtihanda iştirak eləmişdi və neçə suala düz cavab vermişdi. 8-də 3 hissəsi 12-dirsə, tamı 12 bölək 3 vuraq 4. Vuraq 8, 12 bölək 3, vuraq 8, bərabərdir. 32 suallıq bir imtihanda iştirak edibdir, 12-sinə səhv cavab verib, 20-sinə isə düz cavab veribdir.